Ermənistan Başnaziri Nikol Paşinyan Təhlükəsizlik Şurasının iclasını keçirib. Oku24.com xəbər verir ki, iclasda konkret nələrin müzakirə edildiyi açıqlanmır. Lakin Ermənistan Mediası Təhlükəsizlik Şurasında Paşinyanın ötən həftənin sonunda rəhbəri olduğu mülki müqavilə fraksiyası ilə qapalı toplantısının gündəmini müzakirə etdiyini yazır. Ötən həftənin sonunda Nikol Paşinyanın parlamentdə partiyasının deputatları ilə qapalı müzakirə keçirdiyi deyilirdi. Hətta erməni mediası Paşinyanın parlament binasından qışqıra-qışqıra danışdığını, səsinin dəhlizlərdən eşidildiyini də yazmışdı. Məlumatlara görə Paşinyanın parlamentdəki toplantısında Azərbaycanla sərhədin delimitasiya və demarkasiyası məsələsi müzakirə olunub.